Bax, əlim yandı ev axtarırdım. Vallah, billah. Bax, qardaşsan deyirəm, əlim yandı ev tapmışam sənə. Kupçalı, 3 otaq, 62 min. Kupçalı, 3 otaq, 62 min. Evin həyətinə bax. Böyük darvaza qoysan maşın da girər həyətinə. Qarşısı naves. Göstər. Biraz operativ ol. İstilik sistemi kombi. Qazı, suyu, işığı, hamam tualeti təmir gedir içində. Düzəldilir. Bura, bu üstədə, bax burada qəşəng bax bir dənə. Bax bunlar hamısı dəyişiləcək, belə qalmayacaq. Gəl. Evin göstər. Bax sağına, soluna, bütün ətrafına bu hissədən fırlanmağa yer var. Evin içi isə möhtəşəm təmir olunub. Bax, padarkalara bax. Mətbəx mebeli istəyirsən? Mətbəx mebelini biz qoyduracağıq. Gəl bura. Mətbəxi burada. Bir dənə yataq otağına bax, qonaq otağından böyükdür. Bu otağın sən nə edəcəksən? Bu otağın pərdəsidir, lüstrüdür, bizlikdir. Gəl, 62 minə görə sənə verirəm, bax. Gəldi evin uşaq yataq otağına. Uşaq yataq otağına, bunun da pərdəsi, lüstrü bizlikdir. Gəl. Qardaş, möhtəşəm qiymət, ərazi super, hündür quru yer. Nə üstündən tok keçir, nə bir şey. 2 dənə marşrut var yanında. Bu da sənə qonaq otağı. Geniş, səliqəli hündürlüyü standartlardan da daha hündürdür ha. 62 minə bunun da pərdəsidir, lüstrüdür. Da elə belə 6 volt yox ha. Necə lazımdır. Buna bax. Bərk, möhkəm, ağır qapılar. Televizorun yeri orada, kondisionerin yerini orada atmışıq. 62 minə deyirəm, çox xırda endirim eləyəcəm sənə. Çox xırda. Gəl yerində bax, danış. Xırdalan şəhəri 119 nömrəli avtobusun dayanacağına yaxındır. Gəlirsən, baxırsan, ikisinə də iki dənə avtobus var deyəcəm, ikisinə də piyada çıxacaqsan. Gəl bax al, sağ ol.